Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Son sutkada Ukrayna'da Rusya ordusunun 200 hərbiçisi məhv edilib. Oxu24.com haber verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, Rusiyanın digər döyüş itkiləri 2202 tank, 4701 zirehli döyüş maşını, 1306 artilleriya sistemi, 312 reaktiv yayılım ateşi sistemi, 168 hava hücumunda müdafiə sistemi, 251 təyyarə, 216 helikopter, 911 PUA, 236 qanadlı raket, 15 gəmi, 3571 avtomobil texnikası və avtosistemlər 121 xüsusi texnikadan ibarətdir.